Ağız mən sənə tapşırmamışam ki ya. Dilbi düz saxla. Yeri get. Mama, hara gedirsən? Ay qız, gedir gedir ya. Necə işi çordamısan? Gedə nə də düzəlt. Yeri. Sən bu qızın dili dincdi yan burada. Aləmi qatdı bir-birinə yedi. Sən xalis bizim xəstəsən, ay bədbax. Sən buralıqsan. Sən burdan buraxsan bayra, ictimaiyyət üçün çox qorxulusan sən. Ay qızım, əsas maşın almaq deyirik. Necə deyim sənə ye? Bunların axı bir işi də var axı. Bunların pravası yoxdur axı. Aaa! Heç olsa pravanı süz alındı. Mən bu arvatdan heç gözüm su içmədi. Ay əla, bibin sənə qurban. Gör, nə deyirəm, başına dolanayım sənə. Deyirəm ki, o qonşuda o maşın olan var nədir, onu bir çağırasan gələ. Hansı qonşuda? O, nədir o kran olanın? Mamedin? Hə. Hə, neyinim onu? Onu çağırıb canı ölmüşü, çıxartmaq istəyirəm dama. Mənə bir yerimə? Bə, yox. Gələndən mən demişəm axı. Demişəm, onu çürdəcəm, səni çıxartacam. Ona mən sözümü demişəm. Qoy o görsün ki, burada hegemonluq eləmək nə demək? Yazıqdır, yıxılar bir. Yazıq günə qalsın. Yaxşı. Ma, beni çağırdım. Get çağırın. Sən hara geçsin? Mən burada yaxşı. Hə, yaxşı, getdim. Görməliyəm, oha, nətər çıxacaq, nətər çıxmıyor. Yaxşı. Yeri başına dolansın bir gün, yeri. Gözləyirəm. Ana sölmüş, bibi sölmüş, bu bağı bağatı, gör nətər, əkib becərir. Bu elə kişinin də qədri bilinməz, ma, səni yara yerə soxum mən. Ölüm, ay bibi, bu küləkdə nə əzirsən? Ay, sağ qurban. Dədəni göndərdim, Hara bizim? Az getdi o qonşuda kişinə də kran olanı. Mamet mi? Hə. Nəyə göndərdin, abi? Az bəy, mən demədim mi, anan ölmüşü çıxardacam bu damın üstə dədəni. Oy, bibi, yoxsa mən deyənim eləyirsən? Az sən hələ bübünü tanımaysan, ma ölüm. Bübün dedisə olacaqdır, heç nəyə, heç nəyə mən yerində qoyan döyürəm, hamısını yer verir. Ay, bibi, başa dönüm, rüsvay olar, heç qoyu rüsvay olsun. Və o boyda kişiyi sən çıxart günən, illərlə qalsın o damın üstündə və el aləm bizə gülür o kənddə. Ay, bibi, dədəm indi kişidir, ha, anama gülməz dərmə. Az qoy, arıqlatsın, deyəmə, sonra mənə sağ ol deyəcəkdir o. O mənə sağ ol deyəcək, arıqladıqsa sağ ol deyəcək, başına dolar. Nə danışırsın, nə yazıq? Az qoy, görsün ki, mən də varam da. Yatırdım, dedim bu səs əlinin səsidir. Sən də Allah kömək olsun, gündüzün günə sonra nə qədər yatmaq olar? Yorğun idim dünən, Əli, qonşu. Sən ola, xeyr ola, məni bu vaxt nəyə çağırdın? Deyirəm ki, mami, sən özgəsi döyürsən. Gedik görərsən də, arvad qardaş, neçə eldir mən bunun əlindən damda yatıram. Deyirəm ki, arvadı çıxardım mən yerimdə yatsın, damda. Qoy ağlı başına gəlsin onu. Qaldıraq qoyaq damadana, bu piləkənlə çıxarda bilmirəm bunu. Öz arvadığı dama çıxardıysan, öz yerinə. Bəs nə? Camaat nə deyər, kənd yerində? Camaat nə? Kənd yerində heç kim yoxdur. Valla, bu küləkli havada qonşu. Heç nə olmaz, elə bax buralarda. Kran yuxarı qalxmaz, arvadığın da bir 200 kilo olar. Bu nə qədər tutur? Valla, bilmirəm, bu küləkli havada o kranla o arvadı bu dama qaldıra biləcəyik. Ora yox, krişiyə demirəm. Bəh. Bizi havamın damına qaldıracaq. Bu dama. Bu da demirəm, baba, bura qaldıracaq. Amma bu da biraz müşkül məsələ də, hava küləklidir. Ay, Mamet, tən... Valla, məndən keçər. Yəni, birdən nəsə olsa, mən istəyir. Əsa, arvad mənlik, maşın da sənlik. Burada nə problem var? Yox, heç sonra qaldıranda yuxarıda nəsə olar. Heç durma, bağlayarıq. Nəyə bağlayarıq? Arvadı bağlayarıq krana, sonra orada açarıq damın üstündə. Yaxşı, onda ged arvadı, ged. Aha. Mən də bunu fırlayım, görüm. Bax da buralarda, biraz yaxın verəsən. Səmtini o tərəf eləyim. Mən gedim arvadı hazırlayım. Nə deyir bu? Ay, mən hara sürütdüyüm sən, necən? Gəl, dana, bir gəl, sürprizim var sənə. Hey, sürpriz et. Vay, bu ədiyanı nə qoltunla vurursan? Görəcən sən niyə vurmuşam, gəl. Gəl, görək, dana. Sən dədən gör, sən dədən gör, bu sürpriz deyirdən belə bir təhər öldürəmi, hara parırsan məni? At,
Az bir həsiyyəm. İndi vuracam ağzını üstə, gəl sözünüzü deməzsən. Ən Ərbinləm mi qolda qoy? Gəl, gəl, görəcək sən. Ay, dini Ərbinləm mi, dana? Buyur, nervləndirirsən məni. Nervləndirirsən məni. Bax, hey, bax, hey. Gəl. Gəl görək, gəl, keç görün. Ay, imkan ver, dana. Keç, keç. Qalacan indi qapının arasında, keç görək. Gəl. Buy, buy, ay, bu momentdir, ay. Ha, dənə kran açayım, mami, qoyun. Nəyə çağırırsan, ha, bunu sən? Niyə sən, bilmirsən hələ? Buhardan bilmirsən. Səni o qala çıxardacaq. Ona bakayım. Bəli. Ayrı baxdı, çağır gəldim, heç gəlməzdi. Gör, nə təri gəlmi? Aha, qonşudur. Bibim dedi, bax, yaxşı elədim, bibim deyəni elədim. Axırı səni o dama çıxardacaq, mami. Gəl. O, bibim olsun, görürüm. Hə, qalırım, görək. Gəl, görürüm, gəl, gəl. Ay, mən ora çıxanlaram axı. Yeri görürüm, çıxarsa. Ala, çiyinlə soğuk olmasın. Ay, gördüm. Ala, gəl görək. Mamet, biraz da aşağı elə, Mamet. Biraz da aşağı elə görürüm. Ha, aşağı elə, aşağı elə. Ha, aşağı elə sən bunu. Yaxşı. Niyə diyanıbsan? Niyə durubsan? Adım kəm verdən, bana ham, bu hamısı sənin işindir. Həə, kəsən məni bu, bu nə deyib? Ha, sən bibimlə nasıl danışsan, keç görə. Ha, kürə. Ben öyle sen enge cümrüğü koyacağım senin enginle. Sen de ağaçın düzü yoksa. Kes göre. Neler kalasın seniyle. Dayan sen. Gel görün ben dilim çarptan seni tuttum. Gel görün. Kes göre. Başını sok evvel. Nənəm, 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 ay mənim məsmə, nənəm, nənəm, nənəm. Yaxşı çıxırsan krana, çıx, çıx, qaldır onu, qaldır, ay, bibi, ay, bibi, qaldı, oyalaram, ay, bibi, bir abur olduq, qonum qonşu kəndim çıxır. Bündən sonra nə alaram? Az bir mana baxar, səni də indən sonra alacaqlar. O mürdəşi sifətini yumuş var ha, oradan çüşməyənə qədər mən sənə də verəcəm. Ay, bibi, rus var. Nişanımı da özüm eləyəcəm, toyumu da özüm eləyəcəm, hamısını eləyəcəm. Onu bəlkə toyda Anam yazıq. Az onu yazıq ilan çatsın. Az onu yazıq o qoydu, enlənər mi az? Yazıq o yekət olar. Hə, gördəşi bıraxır, yerləşmir bu adam. Elə yox, həbə başını salsın ora. Hət imkan bir dana, bir ayna tökülə. Ağız gəl anana kömək eləsən buradan. İlişdi qaldı arvat buradan, keç görək. Arxadan bas gələn, arxadan bıraxın biraz, yox. Hə, biraz da, aha, hə, keçdi, keçdi. Oh, oh, dədəmin... Kəsmə elə mən düşün. Dədəmin yoraqdı, gəldab, dədəmin yorunu an dikirəm. Sən ki mənim o... Kəs görün, havamı tut, kepkamı götür, dükkəndə qoyarsan. Qoy başıma kepkamı. Ay, kişinin başında papaq olar. Qıstəpəyə, Allah. Qaldır. Gəldab, sən ki mənə bu oyunu açdın başıma, deyən qoy, dayan hələ qoy burdan düşüm. Dədəmin yoru haqqı sənin özünü çıxardacam bura. Baxarsan indi. Öyləm şey yoxdan anla. Keç sən burdan, keç. Mamet! Mayne, qaldır. Zəhirmən mayne. Yavaş, yavaş. Mayne nə deyək? Başından şəx elə tok vurar. Tok mu var? Mamet! Biraz o taraf elə. Hə, aşağı, aşağı. Yox, sola, sola. Yox. Yox, ağız başı qalış, hələ tok vuram. Hə, yox, yox. Yox, ooo, biraz aşağı. Yaxşı, əla. Sənin oradan düşməyin ancaq bibimdən asılır. Vardı, qaldıq orada. Mamet, götür. Nənə, ürəyim səhə qurban, ay nənə, döşək gətdi, bax, bax, bax. Cəhir var, nənə, belə qara yara nənə. Niyə nənə? Nə daha döşər mi gətirirsən bana? Sənin dədən ölsün, dam dədən ölsün. Ay, sən deyirsən, mən il üzünü burada mı yatacam? Döşəyə nəyə gətirirsən? Nənə, gəndab. Altın üstə olsun, ay nənə. Ay, Allah, bu nə gözükür, ay, Allah. Dədə, ay, dədə. Dədən ölsün, Allah eləsin, dədə. Dədən ölsün, oy, oy. Ay, ana, başıma dönərəm, mənim günahım yox, deyə ana. Bibimə o qədər dil töşdüm, yalvardım ki, ana, bibim deyək, oturasan orda. Az bibimin də bahəni oturum sənimdə. Az yer get, dənə nə istəyirsən məndən, ana cəhənnəm oldu, ana gözümə görürmə. Səni görəndə, kutuda ilan görürəm. Ana cəhənnəm ol, az cəhənnəm ol, yer get. Uuu.
Nətər dağız yerin rahatdım, ölmüş. Nətər sən? Nədə o suratını niyə salladısan, az? Yaxşı sağ gəlməyirdin heç. Səni oradan düz 2 ildən sonra düşürəcəm. 2 ilə belə ərif köpə dönəcək məni kimi. Sən öləsən, oradan arıqlayıb düşəcəksən. Belə məni kimi incə olub düşəcəksən. Hala incə da? İncələcək dana mənim yanımda sən nə boydasan? Qəmi boydasan. Düşürsün tepəyə. Qəmi oxşursan. Mənə da mən deyərlər, mən bibi. Sözümü dedim, ağzından çatdı. Bu kənddəki rüsvayçılığımı gərək geri götürəm. Qara yerə soxum sən orada. Otur, ölənə qədər otur. Yemək də gündə bizə dəfə verdirəcəm sənə. Bax, onu da yadından çıxartma. Özünü yaxşı apar, qəndabın toyunda bəlkə səni düşürdəm arada. Alıq, qara yerə soxum. Nətər xoşum gəldi burdan. Dədəmin yoru haqqı elə bir kurortdu. Heç adam düşmək istəmir. Elə bütün gün elə burada yatıb durmaq istəyir. Deyirəm, dana kişi ona görə çıxıb burada yatırmış, yeri səliyanıymış, döz tepənə. Mən də yox, küşəsi döyüləm daha buradan, elə burada oturacam. Yatacam, duracam, elə bax burada, yeməyimi də burada yiyəcəm. Xoşum gəldi, oy, ay Allah, oy.
bəlkə tək sevən məsəm. Ay, gezib məni atar mısan? Bir ürəklik sözəm səsəm, bir ürəklik sevən kəsəm. Bəlkə tək sevən məsəm. Ay, gezib məni atar mısan? Salam, mələyəkəyim. Salam, siz kimsiz? Mən? Abi, siz sintizator demişdik, gətirəsiniz. Ləbaslar sintizator istəmişdi, onu gətirmişəm. Hə, hə, çox gözəl, çox Ləbaslar, gözəl. İnan, gələndən arzuluyur, sintizatorum, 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 sintizatorum. Kimdir bu? Özün necəsən? Yo, tanımadı sizi. Sintizator qalsın, çox xərç edirəm, siz çıxın. Necə tanımadı? Çıx, çıx, olmaz, olmaz, xəstəni narahat, eləmək olmaz. Dəyişət sizəsən. Hər bir şeyin öz vaxtı var da. Nabatın oldu. Salam eləyəkəm. Bir sən əksik idin. Olar xanım. Bir... Olmaz. Bir dəqiqə xanım, xəstəmiz var. Belə olmaz axı. Salam eləyəkəm. Ay vətəndaş, belə olmaz. Ört bacı qapını. Aa, bu niyə sinizator qucaqlayıb yatıb? Onu deməli çox arzuluyurdu. Biz də xəbər elədik, aldılar, gətirdilər. Aa, bu hələ özünə gəlməyib ki. Sayaqlayırdı, ancaq deyirdi, sintizatorum, sintizatorum. Amma çox o tərəfə getmək olmaz da, qardaşım. Niyə? İcazə yoxdur. Burada bax... Elə gəldim xəstə yanına dəyməyə. Yox, dəymək, o, indi belə, hər şeyin öz vaxtı var da, olmaz. İndi bu dəqiqə olmaz. Başı, iki dəqiqə çıxıram. Bu, bir gündə neçə adam gəlir, olmaz belə. İki dəqiqə çıxıram. Əl Abbas, yemək göndəriblər. Yox, onu olmaz, ay qardaş. Sənin ən dadlı yeməklərindir, sevdiyin, arzuladığın. Ay qardaş, xəstəyə bunları demək olmaz. Elə eləmək ki, sizi çıxartdıraq burdan. Ay xanım, yemək gətirmişik. Yemək gətirmişsiniz, burada bütün xəstənin istədiyi yeməkləri verirlər. İcazə yoxdur. Yox, icazə yoxdur, buraxın. Nabat göndərib, nabat. Kim? Nabat. Hə, nabat. Onun yeməkləri çox dadlıdır. Tanıdın da? Hə, hə, tanıdım. Gör necə sevincək oldu, nabatın adını deyən kimi. Yox, biz... Ay xanım, çıxıram, iki dəqiqə çıxıram. Onda bunu olmaz, bunu... Yaxşı, onda bura qoyaq, qoy qalsın burada. Bura olmaz, icazə yoxdur, bizdə olmaz... İki dəqiqə qalsın, bura çıxıram. Bizim xəstəxanada icazə vermirlər otaqlara. Xəstənin vəziyyəti necədir? Yanına icazə vermirlər. Xəstənin vəziyyəti nətərdir? Aha, xəstənin vəziyyəti belədir. Biz artıq qərara gəlmişik, yəni bizim bu Əl Abbasın... Əhvalı, yəni buralıq deyil, traumatologiyalıq deyil. Artıq uzaq yana. Nətər həkim o yana? Belədir də. Oo. Uf, acından ölürüm. Ayla, yemək pişiribsən? Yekə qız olubsa, əri yetmək vaxtındır. İndi də sana yemək mən mi pişirəcəm? Çıx, get günən, elə aləmizə nə deyir? Mən sizə deyirəm, mən... Bir də elə adamlar bu elçi gəlmək məsələsi olsa, bax, ondan pis günə salacaq. Bax, belə yemək saxta belə bir döyəsəm. Bu şeyləri yığışdırırsınız, ana. Yığışdırın, qutardaq. Bax, and olsun o dəlixanada yatan əmim oğlunun canına, bax, bundan betər eləyəcəm. Bu söhbəti yığışdırın. Şıqırma, biraz yavaş qal. Mən ərə getmirəm. Vəssalam, yemək gətirmə. Əmin oğlu da evlənmədiyin dəli oldu, düşdü dəlixanaya. Birazdan sonra sən də dəli olarsan, adına da dəli sənəm deyirlər. Cəmaatın içində bir avrular. Eybi yox, eybi yox. Kim deyir də? O qələt edir onu dən. Eybi yox, qoyma ona dəli desin. Getməlisən, qutardım. Yox, tez ol, ağzından ölərəm, tez ol. Vəzə çək, dur, gedə özün yeməyini pişir yedinən. Yemək pişirəcəm, ne pişirəcəm? Bax, mən dedim. Yekə qızdır, mən ona yemək verəcəm. Mən dedim sizə, bir də o söhbət olsa, məndən incimin, özümü öldürəcəm. Mən dedim, bilmərəm, mən ağzından ölürəm, tez ol. Mənə yemək ver.
dumanı yattım karala. Qol sarala, sarala, dağlarda döndüm marala. Atirmə köynək, ay sarı çəpkər. Atirmə köynək, sarı çəpkər. Boy, xoş gəlmişsən. Yerli almadı bunlar. Mən ancaq yerli almalar satıram. Alma lazım idi? Hə, alma lazımdı. Eh, onları nə edirsən? Gəl sənə gözəl almalar verim. Nə edəm sən verdiyin alma? Başıma dəysin verdiyin alma da. Boy, qulaq as. Bu boşluqların yox idi. Birin göndərərdim, biri qəzrinkə yığıb sizə göndərərdim də bu almadan. İki dən almadan ötürü oradan durub bura niyə gəlmişsən? Sən nəyibə lazımdır? Bir dən alma alıram, 10 kilo alıram, 2 dən alıram. Sənə nə dəxtirəm? Nə edəm əmək köməkçini? Mən nə dedim ki? Mən... Özüm bilərəm, neçə dən alma alıram, özüm gəlirəm. Nə dedim ki? Sən mənə nə deyə bilərsən ki? Uy, bacı, sən niyə gəlmişsən? Demədim gələcəm, demədim görüm o qız bura gəlir, gəlmir. Hə, o gün dedikdir isə. Gəlib, gəlib, gəlib ki, dur görüm. Nə qarsan burada? Görmürsən, nə qarsan? Nə qarsan, nə iş görsən? Alışveriş eləyirəm, evə aynı öyün alma. Hər gün bilə gəlirsən, bir şeylər alasın. Elə bu da aldığın. İki dənə alma, qardaşımı görməyə gəlmişsən. Kim az? Bunu yerə soxum elə bunu. Hə, niyə? Qala-qala mən o qaldı. Az otur evində də, bütün günü buradasın. Baba, iki dənə alma ilə qardaşımı qaldırırsan. Qafasını... Qala. Varsan? Nədəzin tükanıdır. Sizdə necə az alıb gəlməliyik evə aynı öyün almağa gələndə? Hə? Səhət deməmişəm mənim dədəm, nənəmin adını çəkməyin. Anam məsmə kimi, bura gəl. Gələn yoxdur, səni gələnmə, döydürüm, sənin sümüklərin qaşıq. Cəhənnəm ol.
Ay. Ay. Ana, xeyr ola belə. Geçək-geçək oynayırsan, səndən çıxmayan iş. Nə yaman belə sevinirsən, nə iş edirsən? Bir anan sana qurban olsun. Ananın da bir cavan vaxtları olub ilə, elə indi belə indiki kimi qocaq olmayıb. Bir ürəyim atlandı da ana, dedim biraz oynayayım, biraz ürəyim, ya, nəysə, halım yaxşıdır. Biraz könlüm xoşdur, dedim oynayayım biraz. Bir də bəri baxa, qızım, anan sana qurban. Aşığın arvadı oynayar da, gülər də. Nə tər? Və deməzlərim ki, aşığın arvadıdır bu, heç oynayıb oxumaq bilmir. Görsünlər ki, aşığın arvadıdır oynayıb oxuyandı. Nə olsun? Zaten sənin kefin yaxşıdır, mənim kefim pisdir. Nə olub? Bir anan qurban, niyə? Nə olub kefinə? Kim xətirinə deyibsən? Mən o otaqda yatmayacağım. Niyə? Nə olub ki, otağın? Orada yatanda mən pis-pis yuxular görürəm. Anan qurban, bir deyilə pis yuxular görsən, denən Allah xeyrə calasın. Özün də gördün, qorxursan, məni çağır, gəlim yanıma. Ana, nə olar? Sən bugün orada yatın, nə olar? Və sən harada yatacaqsın? Mən bu deyib, bax, divanda yatacam. Bax, burada yatacam. Ana qurban, burada yata bilərsən, bəxtdir bu divanda bunu. Nətər yatacaqsın? Yox, mən yatacam. Mən bu deyib, oradan belə uzanacam, pultu da alacam, televizora baxacam, gözümə yuxu gedəcək. Ana, nə olar, nə olar, ana? Ana, qurban olur, orada yatda, nə olar? Ana, sana qurban, ya, nə deyirəm? Ana, qurban olur, qurban olar, ama anam sana qurban, yat günə. Ana, nə olar, orada yatda, yaxşı. Yaxşı, yatarım, yatarım. Paşa, paşa, ürəyimə yaman qorxu düşüb, biləcəklər. Ay, ehtiyatlı ol, bana səhz gəl. Nə fikirdir lan, nə fikirdir? Polpağı bayır, dəqiq polpağı. Dəqiq polpağı demişdi. Hələ yaxşı bir şey. Hə, polpağı. Birdən kişi otaq olar. Yox, yox, polpağı deyil, dəqiq. Girirsən. Yox, mən qorxuram. Paşa, sən gir. Yox, yox, mən qorxuram. Sən burada gözlə. Mən gözləyirəm. Mən girim, yuxuya verim, sonra sən gələrsən, çıxardarım. Ama sən sağ ol, aslanım. Baş çıxdadın, yox. Baş sən tərəfdədir, bura ayağıdır. Ağzını tut, ayaq doğrab, durab. Yavaş, yavaş, afar bunu. Kəlləymiş əsr, deyil mənə? Hep bir güc verdin, ha? Qaldır. Ah, dayan, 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 yavaş. Buyur, dayan, yavaş. Yavaş, yavaş. Gəl, gəl, gəl. Dayan, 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 dayan. Vay, sən o qaynənəmsin, mənə öldürəcək. Qaynənəm nə dədən bilsə, mənə doğrayacaq, oya qoymayacaq. Qaldır. Sən mənim qaynanım tanımsan. Niyə? Hər başına. Ədiyal yox, ədiyalsız, ədiyalsız. Ədiyalsız? Ədiyal da Eşad mənim bir qoltuğuna. Hə, hə, hə. Nağarı, mən indi mən. Hay? Yox, düz eləməmsin. Hə. Gördün, dedin ki, bunu niyə çağırmışsan? Arxadan basıram, arxadan bıraxın biraz, yox. Hə, yox, mən çıxamayacağım burayı. Ay, yavaş. Hay, hay. Yavaş, yavaş, yavaş. Ha, yavaş. Biraz angırı, biraz angırı. Hay. Ağa, sana diyorum, üzümü sör bana. Kara yara, yavaş, yavaş. Ha, yakışı düşmedi. Ay, yok, düşemeyeceğim ben buradan. Ben yavaş. Buradan yıkılıp eylesem. Dedenle senin kimidir de başını oynatacağım ben. Nefes odurma. Bakarsan indi. O kız diye yıkılarsan. Koy yıkılsın da ha. Yaxşı düşürsən, əla, əla. Elə mi? Hə. Daş olsun tepəni. Ot aşağıda. Bəl yaxşı oldan. Dəyəsə dibim zarafat eləyəcəm. Allah yel apardı məni. Ana. Hep məni yel aparacaq. Yel. Ana, gel kömək edin. Dəldəm. Düşən deyəsin başına. Hə.
Allah sen saxla, Allah. Dedim onu gətirmə mənə. Hay. Dedim gəl sən yanımda. Dəhdə, qoy küküm öyə gəlim hələ. Papam cavanlıqda öyrənmək. Dəndə, qayda. Qaynənəmi səsən eləmək. Qaynənəm, nədir dədən bir su öldürəcək məni? Yolaşdı. Deyə, hələ alıqlarım bunlardır. Dədənin dükkanıdır, gəlirəm, əcəb eləyirəm, alış-veriş eləyirəm. Sizə nə? Burada nə deyirəm? Pətürə döyəcəyə gəlirdim. Belə gedirəm, ona çöpədə ara gedirəm. Sürprizim var sana. Hey, sürpriz ya. Vay, bu ədiyanı nə qoltuğuna vurursan? Görəcən sən niyə vurmuşam, gəl. Gəl görəcən. Sən dədən gör, sən dədən gör, bu sürpriz deyirdin belə bir təhrir demək. Hara parırsan məni? Az, az bir əsliyimləm. İndi buracaq ağzını üstək, gəl sürprizi deməzsən. Hey, nervinləm mi qoltuğun? Gəl, görəcən sən. Ay, ki nervinləm mi, dana? Buyur, nervləndirirsən məni, nervləndirirsən məni. Bax, hey, bax, hey. Gəl. Gəl görək, gəl, keç görün. Nə imkan bir dana deyək. Keç, keç. Qalacaq indi qapının arasında, keç görək. Gəl. Buy, buy. Ayə, bu Mamətdir, ayə. Adənə kran açayım, Mamət. Nəyə çağırırsan, ha, bunu sən? Niyə sən, bilmirsən hələ? Bu, hardan bilmirsən? Səni o qala çıxardacaq. Ona baxayım. Bəli. Ayrı vaxtı çağır gedin, heç gəlməzdi. Gör, nə təri gəlimi? Aha, qonşudur. Bibim dedi, bax, yaxşı elədim, bibim deyəni elədim. Axırı səni o dama çıxardacaq, mən. Gəl. O, bibim olsun, görürüm. Gəl, görürüm, gəl, gəl. Ayə, mən ora çıxanlaram axı. Yeri görürüm, çıxarsan. Ala, çiğinlə soğuk olmasın. Ayə, gördüm. Ala, gəl görək. Mamət, biraz da aşağı elə, Mamət. Biraz da aşağı elə, görürüm. Aşağı elə, aşağı elə. Aşağı elə, sən bunu. Nə durursan? Adım kəm verdən, bana ham, bu hamısı sənin işindir. Həə, kəsən məni bu, bu nə deyib? Az sən bibimlə nasıl danışsan, keç görə. Ə, kirə! Dən ölə, sən əngi cümrığı qoyacaq sənin ənginlə. Dədə, Sən tat ağaşın düzü yoxdur, ha? Keç görə. Nələr qalasın sən ilə? Dayan, sən. Gəl görüm, mən girim çardan səni tutum. Gəl görüm. Keç görə. Başını soq əvvəl. Nənəm, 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 ay mənim məsmə, nənəm, nənəm, nənəm. Yaxşı çıxırsan krana, çıx, çıx, qaldır onu, qaldır, hadi, qaldır. Ay, bibi, ay, bibi, qaldır, oyalaram, ay, bibi, bir ağbır olduq, qonum qonşu kəndim çıxır. Bündən sonra nə alaram, az bir mağa baxar, səni ilə indən sonra alacaqlar. O mürdəşi sifətini yumuş var, ha, oradan çüşməyənə qədər mən sənə ələ verəcəm. Ay, bibi, rüsvə olun, ay. Nişanımı da özüm eləyəcəm, toyumu da özüm eləyəcəm, hamısını eləyəcəm. Onu bəlkə toyda Anam yazıqdır. Az onu yazıq ilan çalsın. O yazıq o boydur, enlənər var. Yazıq o yekət olar. Hə, gördəşi bıraxın, yerləşmir bu adam. Elə yox, həbə başını salsın ora. Hət, imkan bir dana, bir ayna tükürəcək. Ağız yalanana kömək eləsən buradan. İlişdi qaldı arvat buradan, keç görək. Arxadan bas ki lan, arxadan bıraxın, biraz yox. Hə, biraz da, aha, hə, keçdi, keçdi. Oh, oh, dədəmin... Kəs belə mən düşün. Dədəmin qonaqdır, gəl dam, dədəmin qorunu andıkirəm. Sən ki mənim o... Kəs görün, havamı tut, kepkamı götür, üçəndə qoyarsan. Qoy başıma kepkamı. Ayə, kişinin başında papaq olar. Qıstəpəyə, Allah. Qaldır. Gəl dam, sən ki mənə bu oyunu açdın başıma, Deyən qoy, dayan hələ qoy burdan düşüm. Dədəmin yoru haqqı sənin özünü çıxardacam bura. Baxarsan indi. Öyləm şey yoxdan anı. Keç sən burdan, keç. Mamət! Mayne, qaldır. Zəhirmən mayne. Yavaş, yavaş. Mayne nə deyək? Başından şəhə ilə tok vurar. Tok mu var? Mamət! Biraz o taraf elə. Hə, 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 aşağı, aşağı, yox, sola, sola, yox, yox, ağız başı qalaşı ilə tok vuran, hə, yox, yox,
Yox, o, biraz aşağı. Yaxşı, əla. Sənin oradan düşməyin ancaq bibimdən asılıdır. Vardı, qaldıq orada. Mamet, götür. Nənə, ürəyim səhə qurban, ay nənə, döşək gətdi, bax, bax. Gəhir var, nənə, belə qara yara, nənə. Nənə, nənə? Nə daha döşər mi gətirirsən bana? Sənin dədən ölsün, dam dədən ölsün. Ay, sən deyirsən, mən ilüzünü burada mı yatacağım? Döşəyi nəyə gətirirsən? Nənə, gətdə, altın üstə olsun, ay nənə. Ay, Allah, bu nə gözükür, ay, Allah. Dede, dede. Dedem ölsün, Allah eylesin dedem. Dedem ölsün, oy, oy. Ay ana, başıma dönerim, benim günahım yok de ana. Bibimi o kadar dürtüştüm, yalvardım ki ana. Bibim deyir ki, oturasın orada. Al, bibimin de bari oturup senimde. Al, yürü git, sana ne istiyorsan benden ana cehennem oldu. Ana gözüme görürme. Seni görende, kutuda ilan görürüm. Ana cehennem ol, ol cehennem ol, geri gel! Nətər dağ, yerin rahatdım, ölmüş. Nətər sən? Nədə o suratını niyə salladısan, az? Yaxşısan. Sən sağ gəlməyirdin heç. Səni oradan düz iki ildən sonra düşürəcəm. İkilə belə ərif köpə dönəcək məni kimi. Sən öləsən, oradan arıqlayıb düşəcəksən. Belə məni kimi incə olub düşəcəksən. Qara incə da? İncələcək dana mənim yanımda sən nə boydasan? Qəmi boydasan, qəmi oxşursan. Mənə də mən deyərlər, mən bibi. Sözümü dedim ağzından çatdı, bu kənddəki rüsvayçılığımı gərək geri götürəm. Qara yerə soxun sən orada, otur, ölənə qədər otur. Yemək də gündə bizə dəfə verdirəcəm sənə, bax onu da yadından çıxartma. Özünü yaxşı apar, qəndavın toyunda bəlkə səni düşürdəm arada. Alın, qara yerə soxun. Nətər xoşum gəldi burdan. Dədəmin yoru haqqı elə bir kurortdu. Heç adam düşmək istəmir. Elə bütün gün elə burada yatıb durmaq istəyir. Deyirəm, dana kişi ona görə çıxıb burada yatırmış. Yeri səliyanıymış, döz tepənə. Mən də yox, düşəsi döyürəm daha buradan. Elə burada oturacam. Yatacam, duracam, elə bax burada. Yeməyimi də burada yiyəcəm. Xoşum gəldi. Oy, ay Allah. Oy.
Sözəm səsəm, bir ürəklik sevən kəsəm, əvvəlki tək sevən məsəm. Ay, bezir məni atar mısın? Əllərimi tutar mısın? Bir ürəklik sözəm səsəm, bir ürəklik sevən kəsəm, əvvəlki tək sevən məsəm. Ürəklik sözəm səsəm, bir ürəklik sevən kəsəm, əvvəlki tək sevən məsəm. Ay, bezir məni atar mısın? Əllərimi tutar mısın? Əllərimi tutar mısın? Salam, mələküm. Salam, siz kimsiniz? Mən... Abi, siz sintezator demişdik, gətirəsiniz. Basta sintezator istəmişdi, onu gətirmişəm. Hə, hə, çox gözəl, çox gözəl. İnan, gələndən arzuluyur, sintezatorum, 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 sintezatorum. Kimdir bu? Özün necəsən? Yo, tanımadı sizi. Sintezator qalsın, çox xahiş edirəm, çıx çıx. Necə tanımadı? Çıx çıx, olmaz, olmaz, xəstəni narahat, eləmək olmaz. Dəhşət çıxır. Hər bir şeyin öz vaxtı var da. Nabatın oldu. Salam eləkəm. Bir sən əksik idin. Olar xanım. Bir... Olmaz. Bir dəqiqə xanım, xəstəmiz var. Belə olmaz axı. Salam əleyküm. Ay vətəndaş, belə olmaz. Ört bacı qapını. Bu niyə sintezator qucaqlayıb yatıb? Onu deməli çox arzuluyurdu. Biz də xəbər elədik, aldılar, gətirdilər. Bu hələ özünə gəlməyib ki. Sayaqlayırdı, ancaq deyirdi, sintezatorum, sintezatorum. Amma çox o tərəfə getmək olmaz da, qardaşım. Niyə? İcazə yoxdur. Burada bax... Elə gəldim xəstə yanına dəyməyə. Yox, dəymək, o, indi belə, hər şeyin öz vaxtı var da, olmaz. İndi bu dəqiqə olmaz. Başı, iki dəqiqə çıxıram. Bu, bir gündə neçə adam gəlir, olmaz belə. İki dəqiqə çıxıram. Əl Abbas, yemək göndəriblər. Yox, onu olmaz, ay qardaş. Sənin ən dadlı yeməklərindir, sevdiyin, arzuladığın. Ay qardaş, xəstəyə bunları demək olmaz. Elə eləmək ki, sizi çıxartdıraq burdan. Ay xanım, yemək gətirmişik. Yemək gətirmişsiniz, burada bütün xəstənin istədiyi yeməkləri verirlər. İcazə yoxdur. Yox, icazə yoxdur, buraxın. Nabat göndərib, nabat. Kim? Nabat. Hə, nabat. Onun yeməkləri çox dadlıdır. Tanıdın da? Hə, hə, tanıdım. Gör, necə sevincək oldu, nabatın adını deyən kimi. Yox, biz... Ay xanım, çıxıram, iki dəqiqə çıxıram. Onda bunu olmaz, bunu... Yaxşı, onda bura qoyaq, qoy qalsın burada. Bura olmaz, icazə yoxdur, bizdə olmaz... İki dəqiqə qalsın, bura çıxıram. Bizim xəstəxanada icazə vermirlər otaqlara. Xəstənin vəziyyəti necədir? Yanına icazə vermirlər. Xəstənin vəziyyəti nətərdir? Aha, xəstənin vəziyyəti belədir. Biz artıq qərara gəlmişik, yəni bizim bu Əl Abbasın... Əhvalı, yəni buralıq deyil, traumatologiyalıq deyil, artıq uzaq o yana. Nətər həkim o yana? Belədir də. Uf, acından ölürüm, ayda yemək pişiribsən. Yekə qız olubsa, əri yetmək vaxtındır, indi də sana yeməyimi mi pişirəcəm? Çıx get ginən, elə aləmizə nə deyək? Mən sizə deyirəm, mən... Bir də elə adamlar bu elçi gəlmək məsələsi olsa, bax, ondan pis günə salacaq. Bax, belə yemək sabda belə yoxsam. Bu şeyləri yığışdırırsınız, ana, yığışdırın, qutardaq. Bax, and olsun, o dəlixanada yatan əmim oğlunun canına, bax, bundan betər eləyəcəm. Bu söhbəti yığışdırın. Şıxırma, biraz yavaş da. Mən ərək yetmirəm. Vəssalam, yemək gətirmə. Əmin oğlu da evlənmədiyin dəli oldu, düşdü dəlixanaya. Bir əzdən sonra sən də dəli olarsan, adına da dəli sənəm deyirlər. Cəmaatın içində bir avrular. Eybi yox, eybi yox. Kim deyir də? O qəylət edir onu dən. Eybi yox, qoyma ona dəli desin. Yetməlisən, qutardım. Yox, tez ol, acından ölərəm, tez ol. Vəzə çək, dur, gedə özün yeməyini pişir yeginən. Yemək pişirəcəm, pişirəcəm. Bax, mən dedim. Yekə qızdır, mən ona yemək verəcəm. Mən dedim sizə, bir də o söhbət olsa, məndən incimi özümü öldürəcəm. Mən dedim, bilmərəm, mən acından ölürəm, tez olun, mənə yemək ver.
yanı yattım karala. Qaldı sarala, sarala, dağlarda döndüm marala. Atirmə köynək, ay sarı çəpkə. Atirmə köynək, sarı çəpkə. Boy, hoş gəlmişsən. Yerli almadı bunlar. Mən ancaq yerli almalar satıram. Alma lazım idi? Hə, alma lazımdı. Eh, onları neynisən? Gəl sənə gözəl almalar verim. Neynəm sən verdiyin alma? Başıma dəysin verdiyin alma da. Boy, qulaq as. Pomoşniklərin yox idi. Birin göndərərdim, biri qəzirin kə yığıb sizə göndərərdim də bu almadan. İki dən almadan ötürü oradan durub bura niyə gəlmişsən? Sən nəyvə lazımdır? Bir dən alma alıram, 10 kilo alıram, 2 dən alıram. Sənə nə dəxli var? Neynə mən köməkçini? Mən nə dedim ki? Mən... Özüm bilərəm, neçə dən alma alıram, özüm gəlirəm. Nə dedim ki? Sən mənə nə deyə bilərsən ki? Bacı, sən niyə gəlmişsən? Demədim gələcəm, demədim görüm o qız bura gəlir, gəlmir. Hə, o gün dedikü deyirsə. Gəlib, gəlib, böyük gəlib ki, dur görüm. Nə qarsan burada? Görmürsən, nə qarsan? Nə qarsan, nə iş görsən? Alışveriş eləyirəm, evə aynı öyün alma. Hər gün bilə gəlirsən, bir şeylər alasın. Elə bu daldığın, iki dənə alma, qardaşımı görməyə gəlmişsən. Kim az? Bunu yerə soxum elə bunu. Hə, niyə? Qala-qala mən o qaldı. Az otur evində da, nə bütün günü buradasın. Baba, iki dənə alma ilə qardaşımı qaldırırsan. Kafasına... Qala. Varsan? Nədəzin tükanıdır. Sizdən icazə alıb gəlməliyik evə aynı öyün almağa gələndə. Hə? Səhət deməmişəm mənim dədəm, nənəm adını çəkməyin. Anam məsmə kimi, bura gəl. Gələn yoxdur, səni gələnmə, döydürüm, sənin sümüklərin qaşıq. Cəhənnəm ol.
tapışırmamışam ki ya. Dilvi diz saxla. Vallahi. Yeri gec. Mama, hara gedirsən? Ay qız, gedir gedirəm. Necə işi çorlamısan? Gedənə də düzək. Yəni. Bir günahdır etmişəm. Göstər böyü qəlbini mənim günahımdan keç. Sən bu qızımın dili dincdiyən burada. Aləmi qatdı bir-birinə yedi. Sən xalis bizim xəstəsən, ay bədbax. Sən buralıqsan. Sən burdan bıraxsan bayra, ictimaiyyət üçün çox qorxulusan sən. Ay qızım, əsas maşın almaq deyirik. Necə deyimək sənə ye? Bunların axı bir işi də var axı. Bunların pravası yoxdur axı. Aaa! Üçün olsa pravanı süz alındı. Mən bu arvatdan heç gözüm su içmədi. Ay əla, bibin sənə qurban. Gör, nə deyirəm, başına dolanayım sənə. Deyirəm ki, o qonşuda o maşın olan var nədir, onu bir çağırasan gələ. Hansı qonşuda? O, nədir o kran olanın? Mamedin? Hə. Hə, neyinim o? Onu çağırıb canı ölmüşü, çıxartmaq istəyirəm dama. Mənə bir yerimə? Bə, yox. Gələndən mən demişəm axı. Demişəm, onu çürdəcəm, səni çıxartacam. Ona mən sözümü demişəm. Qoy o görsün ki, burada hegemonluq eləmək nə demək? Yazıqdır, yıxılar. Ay, yazıq günə qalsın. Yaxşı. Mən beni çağırdım. Get çağır. Sən hara getsin? Mən burada yaxşı. Hə, yaxşı, getdim. Görməliyəm, oha, nətər çıxacaq, nətər çıxmək. Yaxşı. Yeri başına dolansın bir gün, yeri. Gözləyirəm. Anası ölmüş, bübüsü ölmüş, bu bağı bağatı, gör nətər əkib becərir. Bu elə kişinin də qədri bilinməz, amma səni idara yerə soxum mən. Ölüm, ay bibi, bu küləkdə nə əzirsən? Ay, sağ qurban. Dədəni göndərdim, Hara bibi? Az getdi o qonşuda kişinədir, kran olanı. Mamet mi? Hə. Nəyə göndərdin, ay bibi? Az, mən demədim mi, anan ölmüşü çıxardacam o damın üstə dədəni. Oy, bibi, yoxsa mən deyənim eləyirsən? Az, sən hələ bibini tanımaysan, ma ölüm. Bibin dedisə olacaqdır, heç nəyə, heç nəyə mən yerində qoyan döyürəm. Ay, bibi, başa dönüm, rüsvay olar, heç qoyor rüsvay olsun. Və o boyda kişiyi sən çıxart günə, illərlə qalsın o damın üstündə və el aləm bizə gülür o kənddə. Ay, bibi, dədəm indi kişidir, ha? Anama gülməz dərinə. Az qoy, arıqlasın, deyəmə, sonra mənə sağ ol deyəcəkdir o. O mənə sağ ol deyəcək, arıqladıqsa sağ ol deyəcək, başına dolar. Nə danışırsın, nə yazıq? Az qoy, görsün ki, mən də varam da. Yatırdım, dedim bu səs əlinin səsidir. Sən də Allah kömək olsun, gündüzün günə sonra nə qədər yatmaq olar? Yorğun idim dünən, Əli. Qonşu, sən ola, xeyr ola, məni bu vaxt nəyə çağırdın? Deyirəm ki, Mami, sən özgəsi döyürsən. Gedib görərsən də, arvad qardaş, neçə eldir mən bunun əlindən damda yatıram? Deyirəm ki, arvadı çıxardım mən yerimdə yatsın, damda. Qoy ağlı başına gəlsin onu. Qaldıraq qoyaq damadana, bu piləkənlə çıxarda bilmirəm bunu. Öz arvadığı dama çıxardıysan, öz yerinə. Bəs nə? Camaat nə deyər, kənd yerində? Camaat nə? Kənd yerində heç kim yoxdur. Valla, bu küləkli havada qonşu. Heç nə olmaz, elə bax buralarda. Kran yuxarı qalxmaz, arvadığın da bir 200 kilo olar. Bu nə qədər tutur? Valla, bilmirəm, bu küləkli havada o kranla o arvadı bu dama qaldıra biləcəyik. Ora yox, krişiyə demirəm. Bə? Bizə havamın damına qaldıracaq. Bu dama? Bu da demirəm, baba, bura qaldıracaq. Bu da biraz müşkül məsələ də, hava küləklidir. Ay, Mamet, tən... Valla, məndən keçər. Yəni, birdən nəsə olsa, məndən döy. Əsa, arvad mənlik, maşın da səndik. Burada nə problem var? Yox, heç sonra qaldıranda yuxarıda nəsə olar. Heç durma, bağlayarıq. Nəyə bağlayarıq? Arvadı bağlayarıq krana, sonra orada açarıq damın üstündə. Yaxşı, onda ged arvadı, ged. Aha. Mən də bunu fırlayım, görüm. Baxca buralarda, biraz yaxın verəsən. Səmtini o tərəf eləyim. Mən gedim arvadı hazırlayım. Nə deyir bu? Ay, mən hara sürütdüyüm sən, necə? Gəl, dana, bir gəl.